Realın Avropa Bürosu xəbər verir, Niderlandda seçim günüdür hazırdan. Mən də Niderland parlamentinin içindəyəm, ikinci kamer deyilir. Bugündən başlayaraq 3 gün ərzində burada seçkilər başlayacaq. Bütün Niderland vətəndaşları yenidən öz partiyalarını seçəcəklər. Niderlandın Nümayəndələr Palatası seçkilərində bu il 352 bələdiyyədən təxminən 13,2 milyon insan iştirak edəcək. Pandemiya səbəbindən seçki məntəqələri 3 gün açıq olacaq. Bugün ve sabah xüsusi həssas ve risk grupunda olan insanlara ses vermek için icazə verilir. Bu ilki parlament seçkilerinde 37 partiyadan 1579 namizet iştirak edir. Bu ise diğer illerle müqayisədə rekord sayıdır. Pandemiya səbəbindən seçkilerde iştirak edəcək 70 yaşdan yuxarı 2 milyondan çox Niderlandlı seçici isə öz səslərini poçt ilə göndərəcəklər. Xaricdə yaşayan ve ses vermek için qeydiyyatdan keçmiş Niderlandlıların sayı isə təxminən 93 min nəfərdir. Bütün Niderland üzrə 17-si son seçki günüdür. Son seçkilərdən də təbii olaraq Real Televiziyasının Avropa Bürosu olaraq sizi xəbərdar edəcəyik, nələr baş verəcək, hökumətdə nə dəyişikliklər olacaq, hansı partiyalar nə qədər yer tutacaqlar Niderland parlamentində, ikinci kamerdə. Bütün bunları Real Avropa Bürosu olaraq bizdən izləməyə davam edin, Realda qalın.